Ramazan ayı her şeyden önce hem ruhun hem de organizmin temizlenmesidir. Təsəvvür edin ki, bir il ərzində insan orqanizmi müəyyən qidalanma vasitəsilə, müəyyən stresə bağlı olaraq və xəstəliklərə bağlı olaraq orqanizm çirklənmiş olur və ağır metalların, toksinlərin orqanizmində toplanması baş verir. Bu bir ay ərzində orqanizmdən bu həmin sadaladıqları miyasları çıxartmaq mümkündür. Düzgün qidalanma dedikdə, yəni biz burada həm sahurda, həm iftarda qidalanmanı nəzərdə tuturuq. Sahur zamanı mütləq şəkildə maya qəbul olunmalıdır və ilk içdiyimiz bir stakan ilıq sudan sonra 5 dəqiqə, 10 dəqiqə fasilə verib artıq yeməyə keçməliyik. Yemək, sahurda yeməklər xüsusilə daha yüngül, daha rahat həzm olunan qidalar olmalıdır və bizi uzun müddət susuz saxlaya biləcək, həmçində da biləcək qidalar olmalıdır. Xüsusilə protein tərkibli, yəni zülallara üstünlük verməli. Zülallar dedikdə yumurta ola bilər, süd məhsulları ola bilər, az duzu az olan zeytun ola bilər, hətta pendir az duzlu pendir ola bilər. Yəni duzlu qidalardan uzaq olmaq lazımdır və yumurtaya üstünlük vermək lazımdır. Çünki yumurtanın tərkibində həm yağ, həm karbohidrat, həm də protein var. Bu bizim uzun zaman kəsiyində tox olmamızı təmin edəcək və ağırlıq verməyəcək və bol maya qəbul etmək lazımdır ki, bu bizi iftaracan susuzluqdan qoruya bilsin. İftar zamanı xüsusilə ilk içəcəyimiz maye ilıq halda olmağı məsləhətdir və bir stakan mayeni xurma ilə qəbul etsək daha yaxşıdır və 10 dəqiqə fasilə verib sonra keçirik qidalanmağa, iftar qidalanmasına. Birinci yaxşı olardı ki, biz şorbalara üstünlük verək. Tərəvə şorbaları ola bilər, mərcuq şorbası ola bilər və digər şorbalara üstünlük verə bilərik və bu qidaları da ardıcıl yox, ara fasilələri verərək çox çeynəyərək qəbul etmək lazımdır və xüsusilə tərəvə salatları məsləhətdir. Yenə bir 5 dəqiqə, 10 dəqiqə fasilə verib keçirik ət yeməklərinə. Ət yeməklərinin olmağı mütləqdir. Biz burada ya balıq əti, ya toyuq əti, ya mal əti, yəni istədiyimiz birini seçə bilərik. Əsas odur ki, üçünü birlikdə qəbul etmək. İstədiyimiz birini seçə bilərik və bu da qızardılmış, çox yağlı formada olmamalıdır və yanında bol tərəvəzi olmalıdır. Baxın, un məmulatlarından hazırlanmış şirniyyatlardan, şərbətli şirniyyatlardan, yəni hansılar ki daha çox rafinə olunmuşdur, yəni bura tortlar, kekslər, hazır qida məhsulları, fast foodlar, qazlı şirəli içkilər, yəni bunlardan imtina etmək lazımdır. Mən əslində hər bir insana, heç olmasa ən azından Ramazan ayında bir ay boyu çörək qəbulunu dayandırmağa tövsiyə edirəm. İnanın ki, bu bir ay ərzində çörək qəbulunu tamamilə dayandırsaz və həmin o sadaladığım şirniyyatlar rasiondan çıxarsaz, özünüzü çox gümrah və rahat hiss edəcəksiniz və bir çox problemlərin köpdüyü, qəbizlik, hətta yeməkdən sonra halsızlıqdır, yuxu basmalardır, yəni enerji zəifləməsidir. Bunların hər birindən siz hətta dəri səpkilərindən belə qurtula biləcəksiniz.